Qarşıdan qarlı, şaxtalı qış fəsli gəlir. Bu da mövsümə daha ciddi hazırlaşmağı zərur edir. Xüsusən də söhbət dağlıq ərazilərdən gedirsə. Nəqliyyatın təhlükəsiz hərəkətini təmin etmək, əhalinin fasiləsiz su, elektrik, təbii qaz ehtiyaclarını ödəmək üçün Göygöl və İsmayılıda hansı işlərin görüldüyünü süjetdən biləcəyik. Ölkənin dağlıq regionlarından olan Göygölündə qışı sərt keçir. Sakinlərin bu baxımdan heç bir problem yaşamaması üçün rayonda qış mövsümünə hazırlıq işləri görülür. Artıq qaz, işıq, su xətləri yoxlanılıb, nasaz olanları yeniləri ilə əvəz olunub. Bütün gün ərzində işığımız, qazımız, suyumuz, hər şeyimiz var. Mən bir veteran adam kimi çıxıb küçədə gəzirəm, qaydanda gedirəm ki, hər şeyimiz var. Qazımız da var, işığımız da var, suyumuz da var. Müsahibimizin belə nikbin danışması üçün əsas var. Çünki rayonda payız-qış mövsümünə hazırlıq, qaz, işıq, su təchizatında həyata keçirilən təmir yenidən qurma işləri sakinlərin gözü qarşısında olub. Hörmətli Prezidentimizin qayğısının nəticəsində son illər başqa yerlərdə olduğu kimi bizim rayonda da işıq, su, qaz problemləri həll olunubdur. Elə bir problemlərimiz yoxdur. Bütün sistemlərimiz yaxşı işləyir. Bu sistemlərdən birinin elektrik təchizatını təmin edən rayon elektrik şəbəkəsinin kollektivi də 80-ə yaxın transformator yarımstansiyasında hazırlıq işlərini artıq yekunlaşdırıb. Yüksək gərginlikli xətlər təmir edilib. Yeni elektrik dayaqları bastırılıb, ehtiyac olunan naqillər yenilənib. 11 kilometr 16 kilovatlıq naqil yenilənmişdir. Yəni, müasir naqil məftillərlə əvəz olunmuşdur. 81 kilometr 0.4 kilovatlıq şəbəkəmiz yenilənmişdir, sip kabellərinin əvəz edilmişdir. 171 ədəd transformator yarımstansiyasında təmir sazlama işləri aparılmışdır. 79 ədəd yeni müasir transformator yarımstansiyaları tikili vabanetlərin ixtiyarına verilmişdir. Bundan əlavə, bildiyiniz kimi Göygöl rayonu dağ masivi olduğundan, dağ kəndlərinin enerji təchizatında problemlərin aradan qaldırılması üçün Azərişıq tərəfindən 35-6 kilovatlıq yeni toğana yarımstansiyası tikili vabanetlərin ixtiyarına təhvil verilmişdir. Beləcə Göygöllülərin elektrik sardan ürəkləri tam arxayın ola bilər. Əhməd Qədiroğlu, Novruz Səlimov, Sabir Bilalov, Səidə Şəfiyeva, xəbərlər.